Yenilənən 8-də İslam Dünyası Təhsil, Elm və Mədəniyyət Təşkilatı və Azərbaycan Dövlət İnformasiya Agentliyinin media sahəsində əməkdaşlıq üzrə anlaşma memorandumumu imzalayıblar. Sənəd birgə layihələrin və proqramların hazırlanıb reallaşdırılmasında, ISESCO-ya üzv ölkələrin kütləvi informasiya vasitələri nümayəndələri üçün təcrübə mübadiləsinin və təlim kurslarının, media üzrə beynəlxalq konfransların, forumların və ixtisaslaşdırılmış seminarların təşkilində, informasiyaların, foto və video xəbərlərin hazırlanması və yayımında əməkdaşlığı nəzərdə də tutur. Sənəd Sisconun baş direktoru Salim bin Məhəmməd Əlməlik və Azertacın İdarə Heyətinin sədri Aslan Aslanov tərəfindən imzalanıb. Qeydədəki memorandum əsasən tərəflər layihələrin və proqramların hazırlanmasını və yerinə yetirilməsini nəzarətdə saxlamaq, görülən işləri qiymətləndirmək məqsədilə müştərək işçi qrupu yaradacaqlar.